hamımızın bir heybə kimi tanıdığımız xanım həkimə bax burada namaz qılır. Gedim indi sizi orayla tanış edim. Gəl. اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا خانم حكيمة burada namaz kılıp حتى تسكنه وحدك طوعا وتمتعه فيها ضميرا السلام عليك يا أبا عبد الله السلام عليك يا ابن رسول الله السلام عليك Burada hamı gəlir öz duasını yazır. Məsələn, xaricə gedin. Yetər universitetə girsin. Nənəm arzularına çatsın. Mərhəmin evlənsin. Nəhərə kim dualarını yazırlar.